dostlar axşamınız xeyir olsun. Axşamınız xeyir. Azərçayın dəstəsi, e, dəstəyi ilə Azərçayın dəstəsi efirdədir. <laughs> <laughs> Mey illər var ki, orada e, mütləq vəziyytdən çıxmaq lazımdır. Bu gün biz İçəri Buket çay, hmm. doğma çayımız olan Azərçayla elə çay süfrəsi arxasında özümüz olacaq. Rüfət bəy, xoş gəlmisiniz. Hoş gördük. Təşəkkürlər dərcin. Rüfət bəy, a, belə bucür desək siz nəyə baxırsız? Biz təhsillə bağlı planları, Hı -hı. xüsusən xarici ölkələrlə bağlı olan gənclərə A-dan Z-yə dəstək oluruq. Xaricdə oxumaq istəyənlərə, xaricdə oxumaq, təhsil almaq istəyənlərə, təhsilin müxtəlif pillələri üzrə. Son paylaşımlarınızda MIT-yə qəbul olmuş adamlar, uşaqlar var idi. Və MIT-yə qəbul olmaq Üçün. gənclərdə o vizyon əmələ gəlib. Ə mən düşünürəm ki illərdir MIT-yə Azərbaycanlı uşaqların qəbulu mümkün idi. Sadəcə onların bunun mümkün olduğundan bağlı xəbərlər yox idi. Uh -huh. Yəni o ilkin strateji qırılandan sonraki kimlərsə o nəticəni qazana bildilər. Ondan sonra daha çox adamın bunun mümkünliyi ilə barı bir fikri formulaşır. 2020-də illər sonra bakalavra paraq qəbul olmuşdu və bu ilə artıq ikinci baklavr üçün Salman qəbul oldu. Sadəcə özümüzün 30 illik müstəqillik tariximizdə 2003-də və ya 2004-də Trol Bədirxanlı yəlmuramsa bir qəbul var idi. O da ki ə, Türkiyədə oxuduğu vaxtda birinci kursa müraciət etmişdi və 17 il sonra 3 ildə iki Azərbaycanlı baklavra qəbul olub və yavaş-yavaş insanlar bunun mümkünlüyünə bağlı artıq o vizyon formalaşır da belə deyilir. Niyə MIT-də oxumalıdılar? Bizim Bə ə misal çəkirəm. Yəni Hı -hı. Bakı Dövlət Universitetinin müəllim və tələbə heyətinin xətrinə dəyməsin. İstənlən universitetdən çəkə bilərəm. Hə mən də Bakı Dövlət Dövləti və və bitirmişəm, oradan yəni. Niyə MIT-də oxumaldı ki uşaq? Ə, o, da, Bakı Dövlətinin riyaziyyat, mexanika riyaziyyat fakültəsini yox, məs MIT-də oxumaldı. Daha yaxşı universitetlərin verdiyi bir neçə imkan var ki, digər universitetlər verə bilmir. Buna bak, indi siz hər ikimiz nə oxuduq Bakı Dövlətidiniz və digərləri də ola bilər. Ə, bir mühitdi. İnkişaf etmək üçün imkanlar və mühit Top Universitetdən və digərlərindən eyni deyil. Bu mühitdə daxil də sənin müəllim heyətin, akademik heyət, sənin qrup yoldaşların daha sıx seçimləndən keçmiş, daha çox şeylərə artıq nail olmuş və ambisiyaları daha böyük olan bir belə deyək, qrup yoldaşları, tələbə yoldaşları, universitetin infrastruktur olaraq verdiyi laboratoriyalar, kitabxanalar, idman Avadanlıqlar və onunla bağlı verdiyi bütün imkanlar, universitetin iş dünyası ilə olan top böyük şirkətlərlə, qlobal meqa şirkətlərlə olan əməkdaşlıqları, yəni sən ə, oxuduğun vaxtda Google-da internship təcrübə proqramı keçə bilirsən, Microsoft-da işləyə bilirsən. Sən məzun olmamış top şirkətlər artıq qapıda səni gözləyir ki, 4-cü kursun əvvəlində sən artıq 4-cü kursun sonunda məzun olanda başlayacağın iş təklifləri verirlər. Hı -hı. Sən ə, indi son dənə çox trenddə olan sign-in bonus, yəni sən sadəcə müqavilə imzaladığına görə sənə 25.000 avro, 25.000 dollar, 35.000 dollar sadəcə müqavilə pulu verirlər və ə, astronomik məbləğlərdə başlanğıc iş təklifləri, yəni Amerikada məsələn, Amerikan halında il müqavilələr illik təklif olunur. 120.000, 150.000, 175.000 dollar başlanğıc 20, 21, 22 yaşlı bir gəncə totalda yəni bir illik bonuslarla birlikdə və digərləri ilə birlə 200 250 min dollar civarında təkliflər. Bunlar hamısı o top brendlərin arayə gətirdiyi belə deyim də imkanlardır ki, sən onunla Bakı Dövlətində, nə də Azərbaycan dil universitetində bu təklif mümkün deyil. Nə qədər yaxşı oxumandan asıl olmayaraq. Azərbaycanda bu təhsillə xaricdə təhsillə bağlaçılan şirkətlərin əksəriyyəti xüsusilə əvvəlki illərdə deməyə olarkı hamısı uşaqları ya Ukraynaya göndərirdi ya Türkiyənin qeyri-cə ciddi təhsil müəssisələrinə göndərirdi. Atestatsız təhsil. Və burada heç olmasa bu 11 <laughs> ildə oxuduğu da gedib orada nəsə görüb yadından çıxırdı bu uşaqların. Bəs sizin şirkət olaraq bu startapı adlandırmaq olar. Şirkət adı indi necə deyək, siz daha yaxşı indi deyərsiz. Necə oldu ki, daha yüksək pillələli, daha əl çatmaz universitetlərlə danışmağa başladız ki, bax bizim məsələn tələbələr keçsinlər ora, onların proseduru belədir. Tutaq ki, Cimət istəyirsə, bunun hazırlıq prosesi belədir. Bax Ukraynaya adam göndərmək daha rahat idi nəinki. MIT adı olmazdı məsələn. Burada bir də yan not verim ki, biz attestatla təhsil xidməti göstərmirik ümumiyyətlə mm. və <laughs> <laughs> yəni biz biz, biz <laughs> yə, o, en çox sevdiyim reklam növüdür. Attestatla təhsil, yəni biz o saydığınız ölkələrin o daha aşağı rəng universitetləri ilə biz ümumiyyətlə iş görmürük. Biz başlayanda prosesə 2017-ci ildə şirkət olaraq başlamışıq və biz başlayanda ingilis dili IELTS və davamında xarici təhsillə bağlı xidmətlər verdik və bir nöqtədə 2018-də məndə sual doğurdu ki, Azərbaycanlı uşaqlar yaxşı uşaqlar, yəni bir uşaq mənə görə 650, 670, 690 yığırsa Bu onun savadlı olmağından daha çox çalışqan və hədəf yönlü məqsəd yönlü olduğunu göstərir hmm. və ona məqsədi desəydilər ki, SAT-dən hazırlaş, o SAT-dən hazırlaşır. Ona valideynliyi ya da müəllimi deyib ki, TQT-yə hazırlaş, nə bilim başqa imtahana. O uşaq orada gedib uğurla, yəni 690 məncə savaddan daha çox çalışqanlıq və hədəf yönlülük göstərir. Məndə sualı idi ki, bu uşaqlar axı daha rəqabətli universitetlərə gedə bilərlər və orada olan artıq mən məqalələrdə müxtəlif Platformalarda eşidirdim ki, oşaqlara olan təkliflər, bitirməmiş olan təkliflər, internship təcrübə müddətində olan aylıq məvaciblər, ödənişlər asronomik məbləğlərdir, xüsusən texnologiya sahəsində, yəni 5 rəqəmli təkliflər olur hələ tələbə ikən. Mənə maraqlı gəlməyə başladı. Mən araşdırmada gördüm ki, sadəcə insanlar bunun eləməyə çalışan çox az bir qrup var, amma onlar da necəliyi ilə balıb fikirləri yoxdur. Bir də bir qrup eləmiş adamlar var ki, bunu gizlədirlər. Yəni onlar o nohow-u bölüşmürlər ki, necə eliyiblər, hara giriblər. Yəni onlar özləri üçün Kanadağa girib, niyəcə Kanadaya gedib çıxdığını gizlədənlər ki. Ə, Kanada var, ABŞ var, Britaniya var. Çox yaxşı yerdə oxuyubdu. Ya o bunu seçim olaraq istəmir ki, ictimai hala gətirsin ki, necə eliyibdi. Və ümidlə ona bəlkə də soruşan olmayıbdi ki, bəs ta ki troll bey necə eləmisiniz bunu? Yəni necə oldu ki, gedib Michigan-da oxuduz? Necə olub ki, gedib Yupenda oxuduz? Necə olub gedib Harvard-da oxuduz? Onlar bunu İctimai açıq mənbələrdə də Azərbaycanlardan heç kəs bunun necəliyinə balı bir yol yox idi. Mən orada danışmağa başlaya, araşdırmağa başlayanda müxtəlif adamlarla görüşməyə başladım və onlara bu arzunuma deyim, vizyonuma deyim danışmağa başladım ki, yaxşı uşaqlar var, amma onlar sistematik getməyə başlamamaldılar. Və oradan artıq 3 illik müddətdə biz top 100-ə 100-dən çox uşaq göndərmişik. E, amma bu elə bil bu qar topu effekti ilə artar-arta -art gedir də. Yəni ilk ildə olan insanların bunu mümkünlüyinə baxışı ilə bu il olan baxış başqadır. Çünki hər dəfə yeni uşaqlar o buzqranlığı eləyir, o nəticəni alır və daha çox ailə, daha çox uşaq. Yəni mən A, yerli A universitetində və ya Türkiyənin B universitetində oxuduğuma əgər mümkünsə, effortdusa mən ən oxşar effortu qoyum və ya daha çox effort qoyum, daha rəqabətli yerə gedim, vizyonuna daha çox adam gəlməyə başlayır. Bir e, uşağın neçə yaşından gəlməlidir? Yəni daha doğrusu neçənci sinfdən gəlməlidir? Ö, ümumiyyətlə top top məktəblər namizədləri 3 komponentdə dəyərləndirir. Bir imtahanlar nəticələri, bu SAT ola bilər, TOEFL və ya IELTS ola bilər, məktəb ortalaması ola bilər. Bir komponent extracurricular activity deyən dərsdən kənar fəaliyyət. Xüsusən yuxarı reytingli universitetə maraqlıdır ki, OK, də sənin başa düşdüyün ki, yaxşı SAT balın var, yaxşı ortalaman var. Bundan başqa nə edənmisən? Burda namizədin verəcəyi suala, suala cavablar çox vacibdir. Bu könüllü fəaliyyət ola bilər, bu hardasa bizim hələ qanun verəcəyi ona açıq olmasa da təcrübə proqramı ola bilər, hansısa bir şirkətdə təcrübə proqramı ola bilər. Hansısa bir startap və ya bir layihə ola bilər ki, onun bir parçası olub, ona dəstək olub və ya özü öz startapını aparıb. Ə, Dünya fən olimpiadalarında müxtəlif nəticələr ola bilər. Yəni ya sən akademik ya da sosial olaraq dərsdən kənar nə, nələrsə idman fəaliyyətləri ola bilər. Hansısa bir idman növündə tutaq ki, nə bilim, şəhər nəticəm var, ölkə nəticəm var. Yəni bir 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 bir, bir, bir və ya ikidən şeydə dəyərləşmisən. Bir də üçüncü məktublar. Motivasiya məktubları, rekomendasiya məktubları. Sənə çox fərqli sual. Elə bir bizə elə bir hal danış ki, sən orada düzgün həlli təklif etdin, komanda sənə güvənmədi və sənin təklifini qəbul edəmədi. Hı. Elə elə bir şey danış ki, sən digərlərə dəstək olmaq üçün ıı, pulsuz nəsə fəaliyyət göstərdin. Elə bir şey danış ki, ıı, sən xoş olmayan çevrədə olmalı oldun və orada necə davrandın. Elə bir hal danış ki, sən liderliyə. Yəni hamsı case suallarıdır və səndə o ikinci extracurricular activitydə dərsdən kənar fəaliyyətdə olan təcrübələrindən gələn nələrsə olmalıdı ki, orada baqajda. Sonra məktublarda danışa biləsən. Storytelling qəlä bilirsə. Şəlmalıdır. Şey yəni komanda oyununda ola biləcəyini və komanda ilə bərabər işləyə biləcəyini də göstərməlisən. Bu komanda universitetlərdə görə, elə universitetlər var ki, individual alpha male, alpha female axtarır. Məsələn, Harvard. Harvardda lazımdır ki, mən komanda pis gündə idi, mən gəldim, partlatdım onu, xilas elədim. Orda dedim Amerikan ki, ə, <laughs> elə universitetlərdə var ki, sən belə danışsan, onlara çox ramb lazım. El Elələri də var ki, sənə komanda içində axtarır ki biz birlikdə eləyə bildik. Biz Hı. komanda olaraq mən gəldim. Sağ olsun komanda yoldaşlarım. Yəni Hı. o universitetin hər birinin saytlarında olan kommunikasiya dedik dəyərlərə əsasən namizədlər axtarırlar. Amma həm sizin dediyiniz o komandada uğurlu ola bilmiş, həm də fərdi ön plana çıxmış adamlar onlara maraqlıdır. Hı. Hı. Ona belə çıxınca 10-cu sinifdən də belədir. Çünki bu daha tez. Extracurricular activity daha tez. Amma iş başındakı bizdə daha tez. Yəni imtahanlar onu əgər ingilis dili və riyaziyyatı yaxşıdsa bir namizədin 10-cu sinifdən etibaren kifayət eləyir amma dərsdən kənar fəaliyyətlər 6-cı sinfdən, 5-ci sinfdən, 7-ci sinfdən sən addım addım çalışmalar eləmə. Belə mümkün deyil də. Onun üçün 7-ci sinfdə sən birdən belə 3 dənə kluba qoşuldun, 3 idman növünə başladın. Hmm. Çünki bu görsənəcək ki, sən son 1 ildə bütün oların hmm. fəaliyyətlərin, sən aktiv bir şagird və ya məktəblilə olduğunu və ya bir universitet tələbəsi olduğunu etap-etap. Yəni məsələn, flan ildə bunu elədim, növbəti ildə biraz, yəni 10-cu sinfdə bu ola bilər ki, pika çatsın. Onun çevrədəki fəaliyyətlərdə bu zirvəyə çatır, amma sən 6 7 8 9 addım addım o o mesajı verməlisən də, yer belə təhsilin hər dövrəsinə. Sənsə düşün ki, burada valideyin onu başa düşməlidir. Bizdə valideynlər nə edirlər? Bax, mənim övladım oxuduğu litseydə ev tapşırığı yox idi. Ə, iftidayı siniflərdə də indi də yoxdur, amma böyük siniflərdə ev tapşırığını valideynlər məcbur etdi ki, mən gəlirəm görüm oğlum boş-bəkar oturub, siz ev tapşırığı verin. Çulmə onu istəmirəm boş bəkar. Boş bəkar da da yaxşıdır. Bunu futbola göndər, basketbola göndər, hansısa bir aktivitəsi olsun, bir hansı bir işi olsun. Və ə, ev tapşırığı verməyə başladılar. Nəticədə nə olur? Uşaq saat 6-da evə gəlir. Saat 8-9-un yarısından axşam 6-ya qədər məktəbdə olur. Məntiqlə 6-ya qədər məktəbdə olan adam, 5-in yarısına qədər məktəbdə olan adam ev tapşırığı verilməməlidir. Hamsını orada olunur. Orda da eləyirlər, amma əlavə edirlər ki, valideynlər nəsə hardasa bir rahat olsunad ki, 6-da gəlib yenə də partın arxasında otursun da, masın arxasında otursun və yazma. Bunu artıq valideynə izah eləmək lazımdır ki, əslində uşağın Digər bir həyatı olmalıdı. Bu proqramlaşdırma, startapda iştirak, idman, dostları ilə kəsinti, ən azından və ya hər hansı bir boşluq yaxşı bir şeydir də. Evdə də yaxşıdır, garderobda da yaxşıdır. Amma bunu elə bil o boşluğu düzgün istifadəyə öyrədəndən Bəli. sonra boşluq yaxşıdır. Valideyn geriyözün başa düşsün. Valideynin əziz fərqində olmalıdı. Özü bunu uşağa ifadə etməlidir, mümkün ehtimalları izah etməlidir. Ondan sonra faydalıdır sizin. Amma əgər valideyn özü də bunu ümumiyyətlə o Trendlər hamısı ağıllı işləməyə doğru keçib də, yəni çox işləməyə doğru yox. Bizdə belə bir alqı var ki, work hard, yəni nə qədər çox mümkünsə yükləyin, səhər uşaq başını qaldıran masadan, ha, vaxtı qalmasın. Vaxt nəfəs ala bilməsin, yəni dərsdən çıxdı məşğələ, hı. məşğələdən çıxdı ev tapşırığı. İndiki trendlər sizin dediyiniz kimi dünyada bir sürü öyrənilə biləcək texnologiya və digər sahələrdə inkişaflar var, onlayn platformalar var. YouTube-un özü çox ciddi resurslar verir, axtara bilən və öyrənə bilən Google-cı ciddi resurslar verir. Mən burada düşünürəm ki, valideynlər özləri edə bilmədiyi şeyləri məktəbdən yükləyirlər və elə belə özləri o tərəfdən. Çünki burada valideynə düşəndə valideyn özü də, məsələn, bizim universitetdə olduğumuz bir çox valideyn, o proses müddətində özü də bir sürü şey öyrənir. Hı. Xüsusən top universitetlərə müraciətdə bizim bir, bir çox valideynlə zaraf zaraf zarafatımız olur ki, Yəni istəsə siz də artıq bu xidməti göstərə bilərsiniz. Prosesin <laughs> içində çox məlumatlı hala geldiniz. Yəni deadline nədir, request nədir, application nədir, bütün o bütün terminologiyanı bilməyə başlayırlar. Bütün o tələb olunan sənədləri, məlumatları. <laughs> Çünki bu belə bir şeydir ki, bizim təcrübəmiz göstərir ki, yaxşı yerlərə qəbul olmuş uşaqların halında iki valideyndən biri prosesin çox içindədir. Belə bir şey yoxdur ki, bizim bir dənə yaxşı uşağımız var. Ata ana mən sənə güvənirəm, get nə bacarsan elə belə bir şey yoxdur. Hər hər addat -ad keçsək, hər tələbəmizin halında bir valideynin prosesin çox içindədir. Hı. Ya onu motivasiya eləmək adına, və ya onu prosesdə saxlamaq adına, və ya onu təqib eləmək, bu, bizi təqib eləmək, bu prosesi koordinasiya eləmək hər hər tələbəmizin halında bir valideyn o bütün məşğuliyyətlərin içində övladın övladı ilə bağlı paralel proses aparır. İndiki halda mən düşünürəm ki, sizin dediyiniz proseslərdə məsələn məktəbə şikayət, ona görə də ki, Yəni valdən maraqlı deyil ola bilər. Bəzən bəzən də maraqlı deyil. Ki bu oturub, nə bilim, əlavə tapşırıq elədiyin yerinə idmana gedə bilər, musiqiyə gedə bilər, hansısa bir dərnəyə qoşula bilər. Nəsə özünü gələcək həyatına faydalı olacaq şəkildə inkişaf eldirə bilərdi. Yəni 30 riyazi məsələ həll etmək ilə 300 riyazi məsələ həll etməyə mövzunu anlamısansa, texniki olaraq sadəcə əzbərlətməkdən başqa bir bə, fərq bə. yoxdur da. Yəni və biz əksəriyyətimizin həyatında müxtəlif sahələrdən kənarda o bir çox biliklər tələb olunmur. Hı. İndi biz burada məktəblərə demək istəmirik ki, gedib dərs oxumayın, hı. amma ə, hamımızın oxuduğu ədəbiyyat, tarix, həm də çayxanada söhbətdə hı. istifadə oluna bilər <laughs> ya da hansa bir çox spesifik məclisdə, yəni amma niş var <laughs> da, o dar bir, də, çox dar, dar bir, çox dar bir, çox dar bir işdə. Şairana bir sual soruşum. Gedənlər qaytdır. Bu sahədən çox aslıdır. Gedənlərin qayıtması hansı sahədə getməklərindən çox aslıdır daha sosial tərəflərdə rəqabət orada daha kəskin olduğu üçün daha böyük qrup qaydır deyə düşünürəm. Yəni qayda bilir. Ən azı belə deyim, qayda bilir. Çünki burada yerli məhəllədə də təkliflər var, boşluqlar var, onlar qayda bilir. Daha ə, dəqiq elinə doğru yönaldıqca bizim əmək bazarı ilə oranın təklifləri çox fərqlənir. Və elə bil ə, mən həmişə deyirəm ki, çox yaxşı bir yerdə kompüter mühəndisliyi oxumuş, kimya mühəndisliyi oxumuş və ya mühəndisliyin bir sahəsini oxumuş uşaqlar çox qlobal brendlərdə işləyə bilərdilər. Onlar fədakarlıq edib Bakıya gəlsələr belə harda işləyəcəklər, yəni da ki bir kompüter mühəndisi Georgia Tech məzunudur və ya Michigan. Hmm. Vətanperveri sərcəcəsi dedim ki, mən gəlirəm Bakıya. Mən Bakıda işləyəcəm, Bakıda harda işləyəcək. Yəni 4 il ona öyrədilmiş bilgiler keçilmiş hmm. dərslər global brendlərin ehtiyacı olan o makro makro səviyyədə olan məlumatlardır. Burada Brand Mawzer quraşdıracaq ki, internetə <laughs> şirkətin internetə hə, girəndə flanş saytlara girməsinlər. Getməyində ə, Azərbaycanın bir şeyi yoxdur da, problemi yoxdur. Mən getməyiblə bağlı belə düşünürəm. Çünki İndoneziyadan da gedir, Çindən də gedir, Amerikanın özündən də gedir kimsə tutaq ki, UK-də təhsil alır. Problem orada qaldığın müddətdir universitetdən sonra yox, yəni əslində beyin göçü dövlətin problemi beyin köçündə. Sənin orada nə pazarına girəndə qaldığın, sənin orada hər qaldığın gün burada elə bir şey baş vermirsə ki, sən bura qaydasan. Oduda problem. Getmir hamı gedə bilər. Bəzi sahələrdə bu, biz onu hiss eləmirik. Məsələn, Afrikanın həkimlikdə, məsələn, pandemiyadan sonra çox hiss eləyən ölkələr oldu. 10 həkimdən 7isi Afrika carda 10 həkimdən 7-si Avropaya gedib. Yəni elə sahələr var ki, orada əməliyyat eləməyə cərrah qalmayıb ölkələrdə. Məsəl bu məsəl artıq necə şey deyim üzr istəyirəm söz qəsdim Azərbaycan da bu bir müddətdən sonra belə olacaq. Yə, mən onu elə sizin dediyinizə demək istəyirdim ki, məsələn, xüsusən kompüter mühəndisliyin müxtəlif sahələrində, həkimliyin müxtəlif sahələrində çox ciddi yaxşı təkliflər var və biz o təkliflərin ən azı bir qismini qarşılamadığımız müddətcə və şəraiti infrastruktur onlara təmin edəmədiyimiz müddətcə Biz də uzunmüddətli perspektivdə bunu 3 ilə ola bilər, 5 ilə ola bilər, 10 ilə amma onu hiss eləyəcəyik. Yəni çünki məsələn, müəyyən, məsələn, sektorlarda məsələn, banklar çox əziyyət çəkirlər IT komandalarını saxlamaqda. Çünki təki Amerikadan bir şirkət əlaqəyə keçir, remont işlə bal deyir, nə qədər alırsan. Təki namizəd deyir ki, 2000 dollar. 2000 manat, ya 3000 manat, ya 4. Deyir, eynisini dollarla verirəm. Ən sala. sadə, ən sadə <laughs> müzakirədə, yəni hələ Hı. sən heç bir bazarlıq eləmədən, heç bir Hı söhbətə girmədən eynisini dollar və onun üçün orada minimal əmək haqqı təki softverdə 10.000 dollar da 12.000, 15.000-dir. O Azərbaycanlı bir Gəncə 5.000 dollar verəndə, 4.000 dollar verəndə yarıba yarı profit eləmiş olur, qazanc eldi. Burdakı Gəncədə eyni bir anda 1.7 dəfə maaşını qaldırır, yəni ki, bir, yəni və bu şəkildə çoxlu ıı, remote şirkətçənlər, köçənlər oralar üçün işləmə, işləməkdə olan və bu tendensiyanın artması var və bu bir müddət sonra bizim üçün ciddi risk halına gələ bilər. Çünki bu kibertəhlükəsizlikdə ciddi risklər var. Müxtəlif proqram təminatlarında ıı, elə belə backup-u eləyəcəyi, o təminatı dəstəkləyəcək adamlarla bağlı sıxıntı var. Həmin şeydə həkimliyi müxtəlif sahələrində. Almaniya çox həkimimizi götürür. Iı, xüsusən Almaniya və Türkiyə, bizim Almaniya xüsusən onu cəlb eləyir və bacaranlar Britaniyə keçə bilirlər. Avropanın digər ölkələrindən Amerikaya keçməyə çalışanlar, yəni bu elədir ki, biri eləyə biləndə və ya bir neçəsi eləyibləndə bu artıq no-how olandan sonra proses sürətlənməyə çatdını. O bir bir neçə nəfər eləməsi Almaniyan halında indi ə, statistikalar var. Minlərdən çox, kimindən çox müxtəlif sahələrdə vətəndaşlıq almış, orada rezidentura elyən, işləyən fərqli adamlar var. Niyə gedirlər? İnfrastruktur var. Böyümə, böymə ehtimalı çox ehti böyüməyə, güclənmə ehtimalı var, öyrənə bilmək ehtimalları daha yuxarıdır və o perspektivdə gedirlər. Mənim elə gəlir ki, biz biraz daha çox ərəblərin yolunu gedirik. Ə məsələn bir vaxt var idi ki, Azərbaycanda stomatoloqlar bir çoxu gedirdilər ərəb ölkələrinə dişlərlər. Çünki ərəblərin özünün həkimi yox idi. Daha sonra onlar belə xaricdə təhsil, məsələn Qətərini misalında götürsək, ə, sən xaricdə təhsil almaq istəyirsənsə, səhv etmisənsə Qətərdə indi bilməm, elədir yoxsa yox. Təxminən 7 il bundan qabaq ki, informasiya bundan ibarətdir ki, onlar öhdəliyi var idi ki, sən mütləq geri qaytaracaqsan, Qətərdə işləyəcəksən. Çünki mənim bir dövr keçəndən sonra onlar fast food ə cəmiyyət deyək də. Hı -hı. O fast food cəmiyyəti ailədir ki, qardaş bunu dişini Pakistanda düzəldir, nə bilim üzünü filan kəs düzəldir. Və bunların heç biri özündən deyil. Və artıq o daha tez ailəblər. Bizdə də təbii, indi gözümüzün qarşısında həkimlərimiz var. Biz elə bilirik ki, həkim həmişə bizdə olacaq. Halbuki o tibb universitetinə yüksək balla daxil olanlar böyük ölçüdə biraz gözləri açılandan sonra perspektivləri görəndən sonra odurcuki mən 30 nömrəli poliklinikada niye işləyirəm ki? Əgər həzırdə ödəşdirə bilərsəmsə. Bəli, yəni misal olaraq da deyirəm də, yəni və ya ən yaxşısı da Azərbaycanın top 5 özəl ə, xəstəxanasında işləmək istəyirəm. Onların da bir həcmi var da, ora bütün həkimləri də götürə bilməyəcəklər. Və biz deyəcəyik ki, bizim uşağımızı müalicə edən həkim tapa bilmirik. Bunadır, bu e, xarici dərəcələri artıb. Çünki xarizdən bura kimisə çağıracaqsansa, deməli onun bir xərci var, onu qarşılamalı olacaqsansan. Eyni şey aid olacaq elə e, kiber təhlükəsizliyə, mühəndisliyə və sair. İndi-indi biz deyirik ki, neft mühəndislərimiz var odur səbəbindən neft mühəndisinin e, tarixi var. Amma bir müddət keçəcək. Həmin adamlar ki, işləyirdilər, ona gedib deyirəm mən belə gedib Atlantik okeanında işləyərəm deyirəm De, heç quru. Quruyan Xəzər dənizində işləyim. Ə Bir, bir müddət əvvəl Türkiyə bundan bağlı bir məqalə paylaşılmışdı ki, Türkiyədə son 10 ildə 17 dəfə çox bir ildə həkim tərk edir. Hmm. Bu təkcə bizim Azərbaycanın yaşadığı məsələ deyil. Orda həm həkimlərin maddi təminatı ilə bağlı məsələlər, məsələn, həkimlərdən danışırıqsa, həm də onların gördüyü münasibət. Məsələn, Türkiyənin halında onlara qarşı olan darp olayları, şiddət məsələlərinə görə və dünyanın bir çox ölkəsi qapıları açıb, xüsusən professional sahələrdə, məsələn, ən sadə ə keçmiş MDV ölkələrindən Qırğızstan belə qarşınıza çıxdı. Yeni bir proqram başlatdı ki, qonşu ölkələrdən ora keçməyə 3 günə hmm. oturum icazəsi verirlər. Hmm. Yəni ar artıq məsələ sadəcə ABŞ, Kanada, Böyük hmm. Britaniya, Almaniya məsəsindən çıxır. Hamının sahəsini yaxşı bilən mütəxəssislərə ehtiyacı var və ona uyğun cəlb, məsələn, Britaniya bir neçə ay öncə başladı ki, əvvəllər icazə vermirdi. Təhsil bitirən kimi deyirdi ki, tamam bitirdin qayıdolana geri qayıd. İndi deyirlər ki, bir il icazə verir Hollandiya, bir il, 2 il. Mm -hmm. Ki sən yaxşı yer yerdə oxumsansansa, əgər qayıtsaq mənim mənə baxan sayıdır. Amerika bunu deyir, Britaniya deyir, Hollandiya deyir və bunlar gedə-gedə artacaqlar ki, sən yaxşı yerdə oxumsansansa, bir il vaxtın var. Gəz, iş axtar, intervyuya get, görüşlər keçir. Elə ölkə var ki, 2 ildir və onlara maraqlıdır ki, o öz təhsillərini almış və öz möhürlərini almış uşaqlar, o parlaq uşaqlar. Elə qalsınlar orada, orada iş həyatını atılsınlar və o ordakı proseslərə dəstək olsunlar. Çünki onsuz da artıq sahələr inkişaf texnologiyası o qədər sürətlə prosesləri inkişaf elətdirir ki, onu edə biləcək adamlara çox ehtiyac var. Və orada onlara maraqlıdır ki, o gedən adamlar qalsınlar. Ona görə də bizim bəlkə də 15 il qabaq saxlamamız daha rahat idi. İndi bütün bizim tipli ölkələrdən axın getmə üzr üzrədir və imkanlar verilən təkliflər o mahiyyətdədir ki, həm həyat şərtləri və yaşam şərtləri, həm də maddi şərtlər bir çox gənci cəlb eləyir. Həkimlə bağlı, beynin köçüklə bağlı bir məqalə oxuyurdum. Deyir ki, həkimlərin getməsi ən təcili hökumətin ən təcili etməli planıdır, çünki digər sahələrin həkimlikdən başqa demək olar ki, bütün sahələrin beynəlxalq bir dili var ortaq dili var. Məsələn, mühəndis sən, dili eynidir. IT aməkdaşısan, dili eynidir. Am həkimlər həm çox uzun müddət təhsil alırlar, həm Avropaya gedəndə o təhsillərinin zəif ölkədəndilər deyə təhsil olaraq nisbətən bir mənası qalmır. Adətən uzun müddət təcrübəçi kimi işləyir, hətta cərrahlar belə, elə türk cərrahlardan danışır. Həm oranın dilini çox yaxşı öyrənməlidir. Məsələn, bir psixoloq gedir Almaniyaya Azərbaycandan. Və mənim tanıdığım məsələn biri gedib Almanca dil öyrənir. Bəlkə səviyyəsinə dədir qaldırım indi dili. Və bu sinyal daxilindəki bu niyə getməlidir? Amma digər tərəfdən bir podkastda qulaq asırdım. Deyir ki, İsveçdəyəm. Orda IT mütəxəssisi kimi işləyirəm. Mənə deyir, Türkiyə bu gün 2 qat maaş hər hansı bir şirkət 2 qat maaş versə qaytmaram. Niyə qaytmaram? Çünki məm qonşularım da hamı mənnə eyni formada qidalanır. Hamımız deməyə olar ki, ət yeyirik, yaxşı qidalanırıq, yaxşı keyfiyyətli tərəvizə yeyirik. Bağça dövrü idi uşağımın. Mən deyir, düşü küçələrdə bağça axtarmıram uşağa. Həm eyni təhsil alırdı, təhsili alırdı, hamının təhsili keyfiyyətli idi. Sabah məktəbə olacaq. Mən özəl məktəb axtarmayacağam. Mən 6 ay məktəb axtarım uşağa. Türk edici orada, deyir və dir digər tərəfdən. Mənim hər hansı bir hüquqi qurumla İsveçdə haç hansa qarşıya qarşıya gəlməyim mümkün deyil. Heç vaxt toqquşmayacam dövlətlə, nazirliklə, asan xidmə onunla toqquşmağın mümkün deyil. İzah eləyə bilərəm. Jack yoxdu bizdə. Jack yoxdur. <laughs> İndi biz cəmiyyət olaraq, toplum olaraq nəyini əməliyik ki? 1 getməsinlər. 2 qayıtsınlar. Məsələn, indi siz Amerikadadasınız da, ordakılar qayıtmaq istəmir. Ordakılar bura bir çoxu bura fayda vermək istəyir. Mən orada onu gördüm. Mən Harvardda, MIT-də, Northwestern, Oxyan bir çox çox potensiallı həmyəlilimizlə görüşdüm. Onlar bu və digər şəkildə ölkəyə fayda vermək istədilər. Bəziləri maddi sərfə verməyə çalışır, bəziləri biliklərini bölüşməyə çalışır amma onların ıı, bazar dəyəri elə hala gəlib ki, aldıqları təhsile ətibarla yaşayış standartlarına ətibarla bura gəlmək çox şeydən fərağat etmək deməkdir onlar üçün. Hmm. Çünki onların onlar nə bilmək Microsoft-da işləyirlər, Amazon-da işləyirlər, Google-da işləyirlər və işlədikləri komanda yoldaşları o beyindədir, o mindsetdədir, o backgrounddadır və ona görə də ıı, gəlmə çox da bir çoxna maraqlı deyil deyə düşünürəm. Yəni amma bura bura nəyinə məmuz lazımdır. Mən düşünürəm ki, bu daha makro bir, daha böyük bir məsələdir ki, biz hamımız çalışmalıyıq ki, bir-birimizin həyatını rahatlaşdıraq. Hı -hı. İndi əsas çətinliklərdən biri odur ki, <laughs> indi əsas yaşadığımız çətinliklərdən biri odur ki, bir çox nötədə hamımızın həyatında müxtəlif etaplarda çox tıxanlıqlar yaşayırıq. Hı -hı. Çətinliklər yaşayırıq. Yəni və o çətinliklər bizim onsuz da mövcud yükümüzü artırır bu ailə məhəşət məsələlərindən bağlı məsələlər, bu ıı, şirkətlər arası münasibətlərdə, şirkət-işçi münasibətlərində bu əlavə yaranan məsələlər hamının stresini artırır, prosesi daha da çətin hala gətirir. Ona görə mən düşünürəm ki, bilmirəm nə qədər şuanızda cavabdır, amma düşünürəm ki, orda əsas şərtlərdən biri ölkəni daha yaşana bilər hala gətirməmiz lazımdır. Yəni hamımızın birlikdə ölkəni daha ıı, rahat və az stressli. Mən 2 ay Amerikada. Mən belə çox xarici təcrübəm yoxdur. Təhsilimi burada almışam və əksər dövrləri burada yaşamışam. Mən 2 ay Amerikada qaldım. Necə eləyiblər bilmirəm. Əsasən Chicago tərəfdə qaldım. Mən 2 ay ora ilə bağlı heç bir kontentdə insan əsebləşməzmi? Yəni, yəni Chicago iki... sərt şəhərdə. Chicago sərt şəhərdə və normalda mən daha şey, yəni mən 2 ay əsebləşdiyim mövzular hamısı Bakı ilə bağlı idi. <laughs> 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 yəni bu <laughs> Bu, or, orda mən tam tuta bilmədim ki necə eliyiblər, hmm. o o, o vayva necə giriblər, o dalğaya necə giriblər. Amma ölkədə ha, hər şey nə isə insan üçündür də, yəni hmm. və o orada bir nöqtəyə varıblar deyə, bir nöqtəyə çatıblar deyə. Hmm. Yəni xüsusi efor qoymalı lazımdı ki sən həsa bir mövzuda nə konflikt yaşayasan və ya çətinlik yaşayasan. Burda isə axtarmana ehtiyac yoxdur da, bir çox nə hmm. o gəlib səni tapacaq. Dünən Turaldan soruşuram ki, 20 neçə gündür Avropadasan? Nədir? İxtediyi şey odur ki, necə rahatdılar. <laughs> Deməli, Sankt Moris şəhəri balaca bir qəsəbədir. Avropanın ən qədim kroud şəhəridir. Hardadadır? İsveçlədə. Hmm. Sankt Moris gölünün sahilində, təxmini Höfsan qəsəbəsindən boyda, meşənin içində, dağın ətəyində olan bir qəsəbədir. Hər şeydir, Höfsanla ölçüsən. Deməli, Əm, göz deyici adam nə düşünür? Deyirsən ki, məsələn meşənin içindən gedirsən, getdiyin yerdə görsən ki, bir dənə skamya qoyublar. Yəni oram bələdiyyəsi, nə bilim, icra hakimi fikirləşib ki, bu adam meşənin içinə gedəndə bu metrdən sonra yorulub belə, oturub meşəyə baxmaq üçün skamyası olsun. Da məmrə daşın üstündə oturmasın. Və o skamyanın üstündə tarixi var ha, 1962-ci il yazılıb. Yəni 1962-ci ildən skamya ordadır. Heç kim gəlmə onu götürüm ki, bu həyatda qəşəng durar. <laughs> və, ə, deməli gölün bir tərəfində məktəbdir, orta məktəbidir və orta məktəbin idman zalı gölə baxır. Yəni sən məşq edəndə tam yerdən bir pəncərədə məşq edənləri də görürsən uşaqları, həm də sən oradan gölü görsən, bir mənzərəni görürsən. Mən orada gördüm ki, məktəbin idman zalının təchizatı Bakıda biz Azərbaycan təchizçə Bakıdan ibarət deyil amma bizdə daha çox belə bildiyim premium idman zalları elə Bakıda toplaşıb da. Bakının ən bahalı idman zalından daha yaxşı təchiz edilmişdi. Uşaqlar üçün, uşaqlar üçün. Və e, hamı yaşlı böyük velosipedi sürürdü, rahat sürürdü. Saint-Maurice dağlıq yer deyəndə bizdən sən burdan Yasamala gedə bilməzsən velosipeddən. Səni mütləq kimsə vurub divara çırpacaq. Amma onlar o qədər rahatdılar ki, o məsələdə ki, məni digər maşın mənim olağımı girməyəcək, avtobus məni sıxmayacaq, piyada məndən üzbəyüz gəlməyəcək və s. Məni gəlir ki, bunun kökündə bunlar necə ediblər məsələsinin kökündə mənca ailələr durur. Bir məsələn mən orada hasar görmədim. Evlərin arasında sadəcə olaraq bir ip çəkilmişdi, ip. Bu sadəcə o həmin o ərazini bildirir. O da nə? Hansı heyvan otlayır orada? İpə gələndə ipi aşmır da, başkasının otlaq ərazisinə daxil olmamaq üçün. Yəni böyük hasarlar görmədim. Gölün kənarında kababxanalar və çayxanalar görmədim. Hamsı şəhərin müəyyən bir lazım olan hissəsində idi. Və çox sevdiyim bir şey bu 20 gün ərzində gəzəndə İnsanlar öz övladlarını muzeyə aparırdılar. Təbii ki, onlarda da məhşət problemi var. Amma mən sevinirəm ki, biz o dişsiz valideyn eee vizyonu deyilən bir şey var da, valideyn özü iç içəri girməli. Alıb verdim Rüfət. Mənim uşağımı SHC-yə göndərdi də. Sevinirəm ki, biz uşaqdan çox valideynlərlə işləməliyik. Yəni uşağa ehtiyac yoxdur heç nə deməyə. Ancaq valideyn Bu suala cavab vermişəm, mən sözünüzə qüvvət. Ona deyim ki, Amerikada məsələn mənim ilk yaşadığım şoklardan biri oydu ki, hasarlar çox kiçik idi və daha çox belə e, görüntü üçün, dizayn, dizayn üçün. üçün olan idi və hətta bəzi yerlərdə çox açıq şəkildə, məsəl Amazondan olan paketlər görsənirdi Hı -hı. müxtəlif ölçüdə. Mən orada olan əmilimləmdən soruşuram ki, indi bunu götürüb getsək nə olacaq? Yəni Hı -hı. ki, bu çox heçən yoxdur axı burda. Ki, heç kəs götürmür də, yəni bu səni belə fikirləşdirir. Yəni heç kəs heç kəs götürmür. <laughs> yəni ki, elə bir şey yaşanmır deyə, <gülüyor> deyə <gülüyor> çox rahat həyatə ota buraxıb gediblər. <laughs> yəni ki, kuryer ota buraxıb getdi. <laughs> Mənə çox qəribə gəlmişdi ki, ən şeydə siz dediyinizsə su həvzələrinin yanında mən soruşdum ki, burada harda var? Deyirlər ki, mən 3 kilometr getməliyik ki, orada kafe var. Eyni şəkildə, eyni mantiqla ora sadəcə gəzmək üçün və ya piknik eləmək üçün və ya sadəcə istirahət, velosiped sürmək üçün o şəkildə ayrılmış. Eyni mantiqla ayrılmışlar bu dediyiniz məsələdə bu məncə ən ağrılı şeylərdən biridir. Çünki böyüyən bu cəmiyyətdə böyüyən uşaqlar və həmyaşıdlarına şiddət göstərən uşaqlar və ya nə bilim yaxşı oxuyan və oxunmayan uşaqlar hamısı bizim cəmiyyətin məhsuludur. Və bunlar bizlərə baxır və ya ailələrinə baxırlar, öyrənirlər. Və burada ailələrin məncə qaçırdığı əsas məsələlərdən biri öz təhsil dövrləri ilə indiki təhsil trendlərini qaçırmalıdır. Yəni özündən nümunə götürürük. Məsələn mən Bakı Dövlət Universiteti Amerika oxumuşam. Amerikansa mənə heç bir faydası olmayıb. Mən Hı. o vaxt deyilib ki, mən səfir qoyacaqlar. Sonra gördüm ki, qoymayacaqlar. <gülüyor> <gülüyor> sonra öyrəndim ki, 10 ildə məzun olmuş 500 nəfərdən heç birininə burada Amerika səfirinə girə bilmək, nə orada Amerikada, nə də Azərbaycan səfirində işləyə bilmək. Yəni, Amerika iki dəfə <laughs> eşitdim Amerika şanslıq. Hə, amma fərqən də Amerika şanslıq, şanslıqlar var. Hə. <laughs> Və hamı deyir ki mən tutaq ki falan şey oxumuşam, indi falan şey eləmişəm. Nə var ki burada? Yəni o o yanaşmalar var da ki, əsas instan sonraki, universitetdən sonraki işdir. Mm -hmm. Yəni ə, bu bu elə belə o o dalğa dəyişməyibdi. Mm -hmm. O hələ o dedizə arşından ölçür. Yəni o hələ də şeylər ölçürlər. 90-ların, 2000-lərin, 2010-ların trendlərindən ölçürlər ki, ə, nə var ki burada? flan yerdə oxusan və ya az oxuması. O təhsilini qutar, qalanı düzələcək. Qalan düzələcək, düzələcə. amma qaçırdıqları bir şey var ki, əvvəllər Azərbaycanda yaxşı olmaq kifayət eliyirdi. Məncə ən böyük yanılğı burdadır. Əvvəllər sənin rəqibin Bakıdakı o işə namizəd olan adam idi. Amma dünya indi elə qlobal hala gəlib ki, sənə həm imkan verir ki, hər yerdə ola bilərsən, həm də sənə o qorxunu yaradır ki, hamıda bura gələ bilər. Ən sadən həmin belə ki, qarşınıza çıxıbdı şirkətlərdən birinin reklam, taksi şirkətlərinin bir reklamında hindistanlı, pakistanlıları hmm. çəkir. Yəni ən işdə fəalim yaşayan adamların bir qisminin getdiyi sahələrdən birinə belə artıq Bangladeşdən insan ciddi saydalar gəlmiş. Mən yenə öyrənmişəm ki, Azərbaycanda ciddi bir köç var imiş ki. Yəni artıq zənn edirsən ki, heç vaxt taksi işləyə bilmirsən, yox, indi ola bilər ki, bir müddət sonra heç on da elə bilməyəsən. O Dubaidə kimdir? Dubaidə Pakistanlı, hindistanlı təsir. Bir çoxu gəlir Səudiyyədə də elədir, hmm. Dubaidə də elədir. Və Allarəncə məncə qaçırdığı əsas məsələ odur ki, övladları artıq qlobal əmək bazarının rəqabət sahəsinə gəliblər. Bu bütün sahələrdə belədir. Əvvəllər Bakıda yaxşı ingilis dili müəllimi olmaq, yaxşı ayalçı müəllim olma kifayət eliyirdi. Pandemiya ki, texnologiyanı çox sürətli hala gətirdi. Artıq Bakıdakı hər hansı bir şəxs İngiltərəndəki bir müəllimdən dərs ala bilər. Amerikadakı bir müəllimdən dərs ala bilər. Bir sürü bununla bağlı platforma inkişaf ettirildi və böyüdü. Yəni sənin artıq Bakıda yaxşı ingilis müəllimi olman böyük həcmdə bəs eləmir sən onlarla rəqabətli hala gələ biləcək pedaqoji və dil bacarıqların olmalı olardı. Və bir çox sahədə kopyalayan da, burada həm imkan var ki, sən sənə də imkan yaradır ki, çıxa bilirsənsə çıx, daha böyük miqyas açırsan. Amma həm də orada məsələ odur ki, artıq nə olsa Bakıda iş tapasan filan, yəni bir çox qurumlar da, şirkətlər də artıq ona dəyər qata biləcək, fayda qata biləcək adamları axtarır və burada məncə o model artıq diplom olmaqdan çıxır. Hmm. Bəlkə ki, sualınıza qayıtsaq Pəşəncə 6-cı sinfdən bir sürü inkişaf etdirilə biləcək bacarıq var. Hansı ki, əslində hər biri həyatı qazanmağa kifayət eləyir. Bu komanda ilə iş ola bilər, ünsiyyət ola bilər, problemlərin həlli ola bilər, eyni vaxtda bir nəsə məsələ ilə məşğul ola bilmək ola bilər və, və bu şəkildə digital fərqindəlik ola bilər, sosial şəbərədən istifadə olur. Yəni burada bir sürü şey var ki, ailələr övladlarına aşağı siniflərdən öyrədə bilərlər və bu onların həyat qazanmağına kifayət eləyir. MacKinsey-nin və digər qlobal araşdırma mərkəzlərinin araşdırmaları var ki, bu il məktəbə başlayan uşaqların məzun olanda işləyəcəkləri işlərin 99% mövcud deyil. Bu əslində ailələrə proseslə bağlı şey eləyir ki, bizim nəsildə həm oflank kəsdi, bizdə həm oflank sahəyə gedir cümlələri indi olan uşaqlar üçün aktual deyil. Həmin peşə ölə bilər sadəcə. Bir çox peşə öləcək. Bir çox peşə dəyişəcək, forma dəyişəcək. Ə, və burada əsas məsələ o bacarıqlardır ki biz o uşaqlarda indidən müxtəlif siniflərdə olanı, müxtəlif dövrlərdə universitetdə də ola bilər, məktəb həyatında da ola bilər, hətta bağça yaşında biz onlarda o bacarıqların üstünə düşməyimiz lazımdır Hı -hı. ki hansı bacarıqlar ki onların Yəpətoq kimi də yanaşmaq lazımdır da uşağa. İşləmək lazımdır. Vaxt ayırmaq lazımdır. Yəni mən hansa bir özəl məktəbə qoymuşam, canlara çıxsın, öyrətsin hı -hı, ya da 3 dənə müəllim tutmuşam, onların işi nədi? Suallar artıq aktual deyil. Çünki o məktəblər, o müəllimlər onlar sadəcə sürətlə çatdıra bilmirlər. Hı -hı. Və burada valideynin də çox ciddi bir gö gözlənt rolu var ki, o prosesin içinə girsin, müxtəlif şəkildə ya koordinasiya eləsin, hı -hı. ya dəstək olsun. Yəni artıq kənarda durma effektiv deyil. Məncə bizim cəmiyyətdə rol model problemimiz var. Biz səf valideyn yox uşaq. Biz cəmiyyət olaraq səf qrupları rol model olaraq təqdim edirik uşaqlara. Hı. Yəni onların sosial şəbəkələrdə gördüyü, Hı. həyatın müxtəlif istiqamətlərində gördüyü rol modellər onlarda səhv verdiklərinin formalaşmasına və ya ora marağın formalaşma, yəni ölkədə daha çox kimə baxılır, mm -hmm. kimlərdən danışılır, kimlərdən stat gətirilir. Və necə danışılır? Və necə danışılır? Necə rəğbətlə danışılır və TikTok necə? Mm -hmm. Və o, məsələn aktiv TikTok istifadəçisiyəm. Məncə TikTok güzgü kimidir. Mm -hmm. Sən necəsənsə ona uyğun sənə kontent göstərir. Mm -hmm. Yəni TikTok orada bəkdəki alqoritm əvvəldə ola bilər çox belə random mm -hmm. sənə təsadüfi şeylər versin. Amma sən nə də təkrar-təkrar baxsan Nə isə və saxlasan, qeydə alsan, nəyə nə də çox vaxt keç. Nə də vaxt çox o başlayır ona doğru sənə daha çox saxlamaq üçün onları verməyə. Və əgər sənin baxdığın əlaqəsiz şeylərdirsə, bəlkə də özünü sorğulaman lazımdır ki, çox nə qalmısan var? orada. Hı -hı, hı -hı. Hə, indi o dediniz TikTok kanalı biz is TikTok olmayanda YouTube-da da, Facebook-da da və digərlərində də önə çıxardığımız adamlar, müsahibə aldığımız adamlar, hörmət görən adamlar. Məncə orada Sorunlardan ən böyük, yəni o 14 yaşlı uşağın sorunu o deyil ki, o pozulubdu. Biz ona o minbit şəraiti mənəcə vermişik ki, onun dəyişə biləcəyi. Yəni Hı. o uşaq mən düşünürəm ki, oturub ə, ə, təməlində daha yaxşı mövzularda, daha onun inkişafına kömək edəcək mövzulara danışılsaydı onla və ya ona uyğun mühit olsaydı, onda o uşaq ə, belə deyək də TikTok gəncliyi olmazdı və ya 9-cu sinifdə, 10-cu sinifdə bizim bəyənmədiyimiz və ya maraq görmədiyimiz qrupda olmasın. Mən düşünürəm ki, biz o olan trendlər, məndə hansa bir qrupun adını çəkib kimlər isə incitməyisə, amma o olan trendlər məndə prosessora aparır. Bir bir məsələyə toxunmaq istəyirəm. Tutaq ki, uşaq 10-cu sinif, 15 yaşı var. Valide müraciət elədi sizə ki, biz deyirik ki, o xarici də oxusun. Siz nə edirsiniz? Yəni siz onun məktubu necə yazılmalıdır, application necə doldurulmalıdır, yoxsa məsələn riyaziyyatdan azırıyırsınız, tox ingilisindən azırıyırsınız. Nə baş verir? Uşağa öyrənirsinizmi? Hə, yəni Ö proses necə gedir? Bax o o şu qapılardan girdi sizin şirkətə. Görüşdünüz, falan elədi. Hə, başlayırıq. Nədən başlayırsınız və son nöqtə haradır? İl ilkin atılan addım 90-95% hallarda valideyn və tələbə çox məlumatlı. Biz onların birinci səviyyəsini məyənləşdiririk. <həm> o ingilis dilinə bağlı səviyyəsini, riyaziyyatla bağlı səviyyəsindəki faktiki vəziyyət nədir? Mm -hmm. İlkin. Sonra bizim ə, təhsil məsləhətçimiz var. Onunla yol xəritəsi hazırlayırlar. Ki ümumiyyətlə ailə nə istəyir və ya uşaq nə istəyir? Hansı müddətdə istəyir, nələri istəyir və biz ona uyğun, əgər bizdə o xidmətlər varsa, onların hansıları edə biləcəklərini məsləhət görürük. Hansılar bizdə yoxdusa Bakıda harda və ya necə eləmək olar, onunla bağlı onlara feedback veririk. Yəni əvvəl bir o check-updan sonra, yoxlamadan sonra bir yol xəritəsi açırıq. Uşaq 8-də oxuyursa, 5-də oxuyursa, 10-da oxuyursa fərqi yoxdur sinifin. Bu dövrdə, həmin dövrdə uşaq nə edə bilər və ya necə edə bilər, onunla bağlı biz onlara şəverib, şey məlumatlandırmağa çalışırıq. Onun davamında artıq hansı xidmətlər ki onlara bizdə maraqlı olsa, onda Hı -hı. o xidmətləri biz də başlayırıq. Amma ilkin olaraq, çünki bəzən insanlar səhv şeyin onlara lazım olduğunu düşünürlər və ya nələrinsə onlara lazım olduğundan xəbərləri olmur. Hə, hmm. iki ehtimal olur da. Yəni adam elə bilər ki, bu falan şey lazımdır, biz deyirik ki, yox. Sizin halınızda bu aktual deyil və elə olur ki, onun üçün çox vacibdir və ya çox faydalıdır hmm. və ya çox geniş imkanlar yaradır. O da bilmir ki, belə bir etir. Biz çalışırıq ki, onlara o məlumatlılıq və fərqindəliyini artıraq və onun davamında artıq bizim xidmətləri təklif edəyik. Yəni yəni əgər təkcə riaziyyat səviyyəsi X-dirsə, bunu Y-yə qaldırmaq lazımdırsa, siz deyirsiniz ki, bunu Y-yə qaldıra bilərik. Elə gətir. Yoxsa əvvəl yoxlayırıq. Sonra tarixləri müəyyənləşdirirəm. Elə ola bilər ki, məsələn, o 11-də gəlibdi və biz bilirik ki, x y-ni qaldırmaq lazımdır, amma biz deyirik ki, faktiki mümkün deyil. Çünki bizim ən çox yaşadığımız çətinliklərdən biri oldu ki, biz bəzən həkimlər kimi əkilmlərdə əksərən bu dialoq olur da, vaxtında gəlsəydiz məsələmək olardı. Hə, biz o həkim misalı dialoqunda bizim də bəzən ailələr olur ki, fərqli şey əleməy olardı amma bu sinifdə mümkün deyil. <laughs> May ayında He, idman zalına gəlib mən 6dən kubik çıxart məşqçisi deyən adamlar var. <laughs> e eyni məntiqdə bəzən olur ki biz həkim misalında onlara o, o, o dialoqu yaşamalı oluruq da ki təki uşaq yaxşı tamam potensialı var amma bu potensial 6 ayda reallaşə olunacaq potensial deyil də yəni ki bu mümkün de və ya potensialının məsələn onlarla ki biz istəyirik ki MIT-də oxusunuz orada deyirsinizmi ki məsəl MIT deyil amma tut ki Almaniyada falan yer məsəl İsveçdə falan yer biz postsovət ölkələrində məsəl üçün deyirəm Estoniya sizə daha uyğundur biz biz çalışırıq ki orada gözləntiləri maksimum real hala gətirək və orada o məlumatı verəndə təhsil məsləhətçi komandamız məlumatı verəndə Biz onların faktiki göstəriciləri ilə nə mümkündə onu ifadə eləməyə çalışırıq. Hı -hı. Yəni ki ə, MIT bu background maraqlı deyil və bu background Estoniya daha uyğundur. Bu ola bilər ailənin büdcəsi ilə bağlı, uşağın dil və riyaziyyat səviyyəsi ilə bağlı. Bu ola bilər hansı təhsil gözləntiləri var. Məsələn, elə ailələr var ki, deyir ki, uşaq getsin, qayıtsın. Elə ailələr var dedik ki, uşaq getsin, orada qalsın. Hı -hı. Elə ailələr var dedik ki, flan büdcənin altında olsun. Elə ailə var deyir ki, Yəni burada case nümunələri çox dəyişir də. Yəni hamının fərqli gözləntiləri var və o gözləntilər istiqamətində biz salışırıq ki, buna Almaniya daha uyğundur, bu halda Singapur ola bilər, bu halda Böyük Britaniya uyğundur, bu halda Amerika mümkündür. Oğlan uşaqlarını daha çox gətirirlər yoxsa qız uşaqlarını? Burada mən bizim halımızda bu yəqin ki 60-40 nisbətindədir. Oğlanlar Yoxşadır. Oğlanlar daha öndədir. Amma burada fərq uzaqlıqda yaranır. Fərq gətirməkdə dil öyrətmədə, imtahan hazırlamada yox. Gələndə eyni gəlir, amma gedə bilmədə hara qədər gedə bilər uşaq, yəni təki çox potensiallı uşaqlar var ki, ailə deyir ki, Türkiyə bəsdir. Əzizim, iki saatda inşallah, 2 saatda çatmalı. Mən olsa İstanbula çatım, nə olursa Ankara'ya çatım. Sən qızlar burada o məncə onu biraz daha çox yaşayırlar. Yəni ki, daha yuxarı tolla bilər amma ailə daha garantiyalı davranmağa çalışır. Oğlanların bu mövzuda bəxti məndə biraz daha çox gətirir ki, ailələr daha çox açıqdılar ki, hə, Koreya da ola bilər, Çin də ola bilər. Mm -hmm. Nə bilim, Norveç də ola bilər. Mm -hmm. <coughs> Təbii ki, bu, burada qızlarda da bir sürü çoxlu valideynlər var ki, burada açıqdılar, amma elə bir müqayisə etsək ki, hansılar cinsinə görə limitləmə yaşaya bilər? Burada elə bir ki, o say qızlarda da. Mən yaşlandıqca bunu çox... şiddətli tənqid edə bilmirəm. Niyə? <laughs> Yox. Yox, <laughs> Yo, məsələn, 2 e, il bundan qabaq ön, e, olmuşdu. E, Deməli, Mingəçevər Dövlət Universitetinə bir xanım daxil olmuşdu. Özü də elə Mingəçevərdə oxuyurdu. Balı da 500-dən yuxarı idi. Və belə bir post paylaşmışdılar ki, o seçdi Mingəçevər Dövlət Universitetini. Amma mənim kimi birisi var idi ki, onu Bakıya gəlməyə qoymadılar. Ona görə o Mingəçevər, yəni 500 balla Mingəçevər Dövlət Universitetinə niyyərsən, Bakıya da getə bilmədi adanın özündə oxuya biləcəyin halda, yəni potensial varsa, deməli bu Bakıdır. Sadəcə mənə elə gəldi, yəni mən yanıla bilərəm, subyektivdir, amma ə, bir azərbaycanlı hissim mənə dedi ki, o qızı sadəcə qoymadılar getməyə ki, gəlib Bakıda oxumasın, ondansa öz yanımızda qalsın, müəllim olsun, burada işləsində. Yəni biz bəlkə də öz övladlarımızın daha haralara gedə biləcəyini Əgər sən övladın haqqında pis düşünürsənsə, bəlkə sən öz düşüncəvi dəyişəsən. Bəlkə sən doğrudan bəlkə yaxşı tərbiyə verməmisən. Hə, başa düşürəm, burada bir qayğı var, qoruma var, amma elə məsələlər var ki, onlar bizim kontrolumuzdan kənardadır. Biz Hı. heç nəyi kontrol edə bilmərik. Nəmin keçirdə kontrol edə bilərik, nə Əhmətdə kontrol edə bilərik, nə də Sinqapurda kontrol edə bilərik. Mən ailələrə hətta bunu bir addım ötəyə aparıram ki, əgər övladınız məsələn nəəsə eləmək istəyirsə, Bakı daha müminbi şəraiti var o uşağın nə səhv eləməyinə <laughs> qız oğlan. Nəinki Singapur. <laughs> yəni Singapurda tək olduğu üçün daha qorumacı davranmalıdır. <laughs> Dərs proqramı daha yüklü olduğu üçün, tək olduğu üçün maddi limit orada bir sürü faktor var ki, onu təşviq eləyir ki, o daha diqqətli olsun, özü ilə bağlı və həyatı ilə bağlı. <laughs> bu Bakıda və ya təkimin əgər nəsə eləmə marağı və istəyi varsa, o ehtimallar buralarda daha çoxdur. Nəyinki o digər coğrafi ölkələrdə. Həm də insanlar axı bir təcrübə yaşamalılar. Heç kim steril yaşaya bilməz, mümkün deyil. Hardasa səhv qərar verməlidir, hardasa yanlış eləməlidir, hardasa ə, çökməlidir. Məsələn, İnanc Ayart səfərlərsə, onun podkastında belə bir şey deyiki, mən xoşlayıram batmış şirkət rəhbərlərinə söhbət eləmək. Çünki o təcrübədir. O batıb da, o adamdır. Ondan söhbət eləmək daha maraqlıdır. Yəni uğurlu olanla yox, uğursuz olanla, yəni o artıq bir təcrübə yaşayır. Bir, ə, bir üz üstü yerə dəyir. Məsələn, gedir tutaq ki, Koreyada yaşayır və oranın menyusu baxarsınız hər yerdə kimçi şeylər. Yəni hətta ə, kimçinin turşusundan tut, govurmasına qədər var da. Bunları yerli kəlam növlərindən biridir. E, e, burada isə ləvəngi və ya aş səbzi yimiş adamdır. Yəni e, artıq başlayacaq ona adaptasiya olmağa. Başa düşəcək ki, başqa bir şeyin də dadına baxmaq lazımdır. Bir təcrübə yaşayacaq, toxunacaq, hiss edəcək. Yə, həyat axı e, e, hər şeyin kontrol altında saxlamaq ben. üçün çox qısadır. Yəni həyatı gör nəyə xərcləyirsən də gərginliyə ki, yoxsa e, sən getmə. Ancaq Türkiyə olsa, amma biz görürük ki, artıq Türkiyənin təhsil səviyyəsi də ə çox sürətlə aşağı düşməyə başlayır. Yəni orada bir əzbərçilik, yəni, top universitetlərini çıxsaq, o da ə, top 200-ə daxil olan 2-3 universitet var da. Yəni böyük bir ə, təhsil ənənələri də yoxdur nə azı kişid. Şey, Türkiyə Respublikasının reallığı demək lazımdır. Və ə, sən hardasa gedib o təxminən Trabzon hansı universitetində oxutacaqsansan onu ə, bir, bir özünə faydası olmayacaq. 2 gəlib Bakıda da heç nəyə faydası olmayacaq. Yəni seçim baxımından ə, köməkli göstərməyiniz və o istiqamət verməyiniz əladır. O zaman bir təqaüd proqramına məsələn toxunaq. Yəni orda həm də toxunluğun ki məsələn də illi tutaq ki 15000-dir, təqaüd proqramına daxil olmaq üçün bu kriteriyalar var. Valideyin bütün o portreti görə bilər, onun uşağı o təqaüd proqramına girə bilər. Rəqabətli nə yerdədir? Məsələn, adam validey yoxsa bu flan yoxsa bu rəqabətə girə bilməz. O olmalıdı flan yerdə. Məsələn, pasif Sovet ölkələrində, post Sovet ölkələrində harda oxumaq da sərfəlidir. An yoxsa elə ancaq qərbinin içərisinə girmək. Bu dediyinizlə bağlı Mingəçevirli xanımdan başlasaq, məncə orada çox vacib bir detal oludu ki, hamı mümkün ən yaxşı yerdə və ya ən uyğun yerdə oxuması lazımdır, mən düşünürəm. Yəni hamının Amerikaya getməyinə və ya hamının Sinqapura getməsi məsələ bundan deyil. Məsələ budur ki, Sinqapura gedə biləni biz Sinqapura göndərməyə çalışmalıyıq. Hmm. Kiminçünsə uğur Trabzon da oxumaqca biz onu Trabzona göndərməliyik. Yəni onu biz sürüyüb kariyədə göndərsək, orada gedib işə gənzəcək. Amma həm də təki böyüprə təhdid oxuya biləcək uşağı biz Bakıda saxlayanda da o potensialın altında performans göstərmiş olardı. Yəni bizi ona görə sıradan biri olacaqdı. Bizim ona görə çalışdığımız o hər, hər kəsi özünə uyğun, öz potensialına uyğun mümkün mərtəbəyə yerləşdirməklə bağlıdır. Sizin sualınıza gəlsək, biz o görüşlərdə çalışırıq. Mən həm öz sosial şəbəkə hesablarımda, həm YouTube-da həm Telegram-da, həm də digər sosial şəbəkələrdə mən çalışıram ki, o bununla bağlı maksimum çox məlumat verim və fərqindəlik yaradım. Həm də bizim ə, komandamız biz maksimum çalışırıq ki, ailələrə ə, o ixtisas marağına görə, uşağın faktiki göstəricilərinə görə və yığa biləcək göstərlərlə nələr mümkündür, hansı ölkələr, hansı təqaüdlər, hansı ixtisaslar harda imkan daha çoxdur, onunla bağlı məlumatlandıraq. Ona görə bir əksər ailələr bilirlər ki, təki Məsələn, Türkiyə buraxana verə bilərlər. 2022-2026 hökumət bizim yeni hökumətin yeni başlatdığı dəqiqlik proqramlarına verə bilərlər və ya hansı hökumətlər olsa, proqram və ya hansı ölkənin fondlarından verdiyi proqramlar biz onla bağlı indi sosial şəbəkələrdə insanlar həm daha çox imkan verici, axtaran daha çox məlumatı özdə tapa bilər. Biz də çalışırıq ki, onların potensial və göstəricilərinə görə onun hansının onlara daha uyğun olduğunu ifadə edək. Digər sual isə ki, postsovət ölkələrindən hansılar? Estoniya çox yaxşı yerdədir. Litva çox yaxşı yerdədir. Komunizmün olduğu və indi amma postsovət məkanına daxil olmayan Polşa, Çexiya, Macaristan, Hanslolarda da bir kommunizmin dalğa səsi idi. Yəni mən olsam məsələn bunların içindən daha maraqlı Estoniya gəlir, xüsusən texnologiya sahələrdə. Lichtval yer. Bu digər saydığım ölkələrin əsas verdiyi, məsələn, Çexiyada çox yaxşı universitetlər var. Charles var, Çex Texnik var, Brno var. Ö Polşa da var, məsələn. Və bunan əsas verdiyi üstünlüklərdən biri odur ki, sən bacı qiymətinə və ya Türkiyə qiymətinə Avropanı altsın da oxuya bilirsən. Mm -hmm. Və sənin təkcə təhsil təhsildən ala və 26 ölkəyə çıxışın olur. Mm -hmm. Sən 3 illik təhsil dövründə, 4 illik təhsil dövründə, tutaq ki, Polşa da oxusan belə, təcrübə proqramına Almaniyə də keçə bilərsən yayıda gedib Viyanağı gəzə bilərsən. Semestr arası fasilədə nə bilim gedib başqa bir ölkədə ola bilərsən. Çünki biz içimizdə bilirik ki, ə, öyrənmə təkcə o akademik olaraq olmur. Yaşayaraq olur, görərək olur, Bə, gəzərək olur, gəzərək olur. Və burada bir sürü o Avropa, yəni sən yenə 5000 avro xərcləyirsən, nə bilim 6000 avro xərcləyirsən, amma sən Çexiyə də oxuyursan, Polşaya da oxuyursan və o sənə bir sürü imkan global verir. Da, daha qlobal network-a sənə çıxış verir. Yəni ola bəlkə sən Türkiyədə də eyni pul və ya daha çox nöxə işləyən Bakıda bəzi universitetlər var ki, ola bəlkə eyni pul və ya daha çox nöxə işləsən, amma o verdiyi imkanlar həm də sənin daha internasionall ortamda oxuma imkanın olur. Daha qlobal ortamda sən qrup yoldaşların 30 ölkədən olur, 40 ölkədən olur. Hmm. Fərqli professorlar, fərqli dillər. Yəni sən İngilis dilinin 30 fərqli danışığını görürsən orada. Yəni ki, üzən görürsən ki, ancaq hamı bir bir tonda bir tərzdə və bu hamısı o bayaq dediyiniz öyrənmə prosesində çox vacibdir. Yəni mən mən düşünürəm ki, xüsusən də iş adamı olan valideynlərdə bunu görürük. Adam çox əziyyətlə gəlir və karyerasını bir yerə çatdırır. Şirkəti var, müəyyən bir nüfuzu var və övladına belə bir vakuma, stil bir şey alır. Sürücü götürür, aparır, gətirir, özəl məktəb, bahalı müəllimlər və ritorikası budur ki, mənim iş adamı cətinlikləri yaşamasin amma ortət diqqətçilikləri de detallodur ki, onları bu hala gətirən elə yaşadıklarıdır. Hə. Yəni onları bu bu imkanı verən, bu lüksü yaşayan onlara o yaşadıkları təcrübələr, çətinliklərdir və uşaqlara o təcrübə yaşamağa imkan vermirlər. Hı. Yəni ki, o o qədər qorumacı davranırlar ki, uşaq heç bir ə, özü ilə bağlı qərar verə bilmir, özü ilə bağlı seçim eləyə bilmir. Məsələn, elə tələbələr olur ki, biz tanış olanda görüşəndə uşaq deyir ki, "Mən 8-də oxuyuram, bir dəfə metroya minməyibdi." Validən yaxşı valideyn olaraq daima onu taksi ya taksi ya özəl sürücü ilə təmin etdi. Amma bu uşaq ömür boyu biz əmin deyilik ki, bu özəl sürücü ilə gəzə biləcək. Bu metroda davranış qaydalarını də da öyrənməli, avtobusda da öyrənməlidir. Öz özü ilə bağlı xırda qərarlar verə bilməlidir. Yəni bunların hamısı bizim çox məsləhət mənim mə, şəxsən çox məsləhət gördüyüm şeylərdən bir ailələri əksərən görüşlərdə olur ki, uşağa günlük ödəniş eləməyin sən gündəlik bir cib xərci varsa bunu həftəlik, mümkünsə, öyrənibsə bunu aylıq ödəyin. Uşağa ay nə bilim 50 manat verirsənsə, günə 1 manat 50 qəpi, 2 manat verirsənsə uşağa, ayın biri 50 manat verin ki, bu sənin baylıq xərçindir. Büdcə planlaması öyrənin. Adam büdcə planlamasını öyrənsin. Bəlkə o el eliyəcək ki, məsələn mən özüm məktəb dövründə olurdum, mən həftəlik alırdım pulu. Biz orda səf xəşyəndə biz həftənin axırında heç nəimiz qalmırdı. Və mən bilirdim ki, bazar gününə qədər mənim başqa seçimim yoxdur. Mən necə saq qalmalıyam və mən necə o puldan idarə eləməliyəm. Amma gündəlik əsaslarda pul büdcədar eləmək, pul idarə eləmək uşaqlarda o bacarığı inkişaf eləmir. Ailələr daima ə, o beləkində bir tərəfdən pul gəlir və uşaqlar buna öyrəşirlər. Amma o bir şəkildə o çərçivələr bəzən müsbət effektə olur ki, uşaqlar yetişmələrində, inkişaf etmələrində, ə, böyümələrində, yəni yaş olaraq və yəni fiziki olaraq yox. Beyin olaraq, vizyon olaraq böyümələrində onlara o ailələr prosesləri həm içində olsunlar. Rəhbəb, təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ ol. Çox sağ ol. Çox xoş oldu. Və ə, mənim Hı. oğlumun 15 yaşı var. İndi bu il 10-cu sinifə başlayır. Mən çox güman ki, oğluma elə həm səviyyəsini müəyyən eləmək üçün və yol xərtəsini cizmaq üçün ə, bir sin şirkətə baxış çəkərik. Xoş ola. Kompüter mühəndisliyi oxumaq istəyir. proqramlaşdırma da bilir. Özünün NFT'si var. O, o layihənin yani üzərində işte bir NFT ortalığa qoymaq istəyirlər. Maraqlı olar şey eləmək. Həm də e, izləyicilərimiz bu podkastı izleyenler üçün bir sonra bir təcrübə bölüşmüş oluram da. Yəni necə oldu? Çünki bir şeyi varsa onu bir necə hə özünüz də avtomatik olaraq sual yadanız. Göndərərsən uşaq boldu. Bir zamanla bağlı bir şüphəni oyandırdı sənin. Yox, yəni yox, yenə də nəләр elərsən. O 10 gecədi, 10 gecə. Yox, adam proqramlaşdırma ilə 5 5-ci sinfdən proqramlaşdırmadadır. Yəni kod yazır, filan eləyir. Yəni ona görə hətta sizin şirkətdə biz o dili bilən yoxdur. Ay səbəb. Çünki məsələn bu bir, bir, şey bir kitdir, biliriz, biz bilmədik, tam başa düşmədik, <laughs> danışarıq ha. Ha, yəni sizdə təcrübə keçməyə də yaxşıdır. Ona görə məncə onu praktikada keçitmə yox balayı. Mən məsəl oğlunuzun halında indi bilmədəm nə qədər yaxşıdır, amma mən bir nümunə verim ki, məsəl bizim tələbələrimizdən biri bu il Microsoft-da ayda 10.000 dollara internshipdə hmm. olubdu. 19 yaşı var, ikinci kursu bitirib. Microsoft deyir ki, 7500 dollar Hı. aylıq ödəniş 2500 dollardan qalmaq həcmin 10000 dollar. Eyni tələbəyə başqa bir trading şirkəti Microsoftdan daha az bilinir yolan şirkət deyib ki, onlar nə versə biz 2 qatını veririk. Bu təklif artıq növbəti il üçün ayı 20000 dolları bir təkliflə gedirik. Nə təkliflər <laughs> o hey onlar. <laughs> Çünki o talent müharibəsi elə həddə çatıp ki, Hı -hı. böyük şirkətlər 1-ci kursdan 2-ci kursdan istiləki uşaqlar özünə cəlb eləsinlər və maraq oyatsınlar. Bu marağı da ilkin olaraq pul olaraq təklif eləyirlər, gətirirlər və içəridə mühiti göstərərək sevdirməyə çalışılır. Amma ona görə də məsələn, o oğlunuzun olduğu ona maraqlanan sahələrdə rəqabət çox üst səqədədir. Hmm. Yəni ki, 20 yaşlı gəncə artıq 20.000 dollarlıq aylıq təklif olunub ki, 3-cü kursun yayında gəl narahat olma. Hmm. Eyni şey o bu arada maraqlı bir şey olmuşdu ki, o Microsoft-a eyni məktubu göndərib ki, bəs mənə 20.000 dollar təklif var, növbəti il üçün. Bunu da universitetdə məsləhət görürlər. Microsoft tipində narahat olma. Nə versələr biz məcəlləyəcəyik. Onlar nə versə biz məcəllədərik. Nəsa onların təklifini <laughs> qəbul eləmə. Narahat ol. Yəni rəqabət bu həddə çatıbdı. İndi məsələ, məsəl sin oğlunuzun halında və ya digər ailələrin gənclərinin halında bu qədər imkan varkən dəyərləndirilməsindədir mənə görə. Məsələ <laughs> o deyil ki, o burada da oxuya bilər, Türkiyədə də oxuya bilər və ya başqa ölkədə də. Amma onun potensiyeli hardadsa və ya nə qədərdirsə o mənə görə Mən əsas davran bundan. Əgər çox yaxşıdsa və ya yaxşıdısə gedə biləcəyi ən yaxşı seçimi keçsin. Məsəl o deyil ki, hamı Amerikaya getsin, bəlkə dedim ki, bir amma o hara qədər darta bilər. Çexiya olsa Çexiyadır, Almaniya olsa Germaniyadır, Norveçsa Norveç. Yəni hara mümkün hara qədər Ya bunu yoxlayanda osa heç nə itirmir ki, var. Və burada elə belə o proses onun bir sürü şeyə inkişaf elətdirir. Amma yoxsa çox dar hədəflənəndə bəzən uşaq dedim kimi də o prosesin performansının altında qala bilər. Təşəkkür edirik. Çox, çox xoş oldu. Kandis, Təşəkkürlər dəvətçilər. Bizə də maraqlı söhbət oldu və bir çox şeyləri özümüz üçün bir müəənnəsləbildik. Minnətdarıq bizi qəbul etdiyinizə görə təşəkkür edirik və dostlar, Azərbaycanın dəstəyi ilə çayımız da bitir. <laughs> Nəhsə çayxor olmuşuq. <laughs> yomon yomon çayxor olmuşuq. <laughs> növbəti söhbətkə izlədiniz və dinlədiniz. Görüşərik. Görüşərik. Sağ olun. <laughs>